Azərbaycan dilində xəbərlər proqramı Muambinin 10.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Artıq 2 saatdır ki, bütün ölkə miqyasında fəaliyyət göstərən seçki məntəqələrində səs vermə prosesi davam edir. Gürcüstan miqyasında 3657 məntəqə açılıb. Həmçinin xüsusi olaraq yaradılmış 127 məntəqə fəaliyyət göstərir. Burada COVID-ə yoluxanlar və özlərini təcrid edənlər öz konstitusiya hüquqlarından istifadə edəcəklər. MSK fövqəldə rejimdə fəaliyyət göstərir. Prosesə informasiya telefon mərkəzi və onlayn çat qoşulub. 2020-ci ilin 31 oktyabr seçkilərində MSK tərəfindən qeydiyyatdan keçən 50 siyasi subyekt iştirak edir. 30 majoritar dairədə 50 siyasi subyekt və vətəndaşların təşəbbüskar qrupu tərəfindən ümumilikdə 500 majoritar namizəd qeydiyyatdan keçib. Gürcü Arzusu Partiyasının sədri Bicina İvanişvili seçkilərdə iştirak edib. O, həyat yoldaşı və övladı ilə birlikdə səs verməyə gedib. Bicina İvanişvilinin sözlərinə görə, Gürcüstan vətəndaşlarının müstəqil seçimi ölkənin inkişafının yaxın 4 ilini və daha uzaq perspektivini təyin edəcək. Bugün Gürcüstan öz seçimini edir. Gürcüstan vətəndaşlarının müstəqil seçimi ölkənin inkişafının yaxın 4 ilini və daha uzaq perspektivini təyin edəcək. Mən şəxsən ölkənin inkişafına, sülhə, Avropa gələcəyimizə, iqtisadi artıma, hər bir ailənin rifahına və ən əsası insanın şərəf və ləyaqətinin qorunmasına səs verdim. Düşünürəm ki, insana uyğunlaşdırılmış bu dəyərlər əhalinin böyük əksəriyyəti tərəfinə müəyyənləşdirilib və başa düşülüb. Fikrimcə, əhalinin əksəriyyəti bu istiqamətdə səs verəcək. Hər kəsə müraciət edirəm, öz ailələrinin gələcəyinə, ölkələrinin gələcəyinə səs versinlər və mütləq seçkilərdə getsinlər, deyə Bicina İvanişvili bildirib. Gürcüstan Prezidenti Salom Zurabişvili Tbilisidə Qote Abxazi küçəsində 67 saylı İctimai Məktəbin binasındakı mövcud seçki məntəqəsində səs verib. Salom Zurabişvilinin sözlərinə görə, bugün arzuladığımız ölkəni qurmaq üçün hər birimiz səs veririk. Hər kəsi bugünkü gün münasibəti ilə təbrik edirəm. Bu ölkə üçün vacib gündür. Mən hər bir vətəndaş kimi azad, sakit bir şəkildə səs verdim. Bunun üçün dərin minnətdarlığımı bildirirəm. İndi baş verənlər sizinlə bu qədər sakit danışa bilməyim çox vacibdir. Və hər zaman belə olmalıdır. Düşünürəm ki, öyrəşəcəyik. Bu, parlaq gələcəyimiz olacaq. Bugün hamımız arzuladığımız ölkəni qurmaq üçün səs veririk. Bu, demokratik bir ölkə, Avropa ölkəsidir və bugün bu istiqamətdə daha bir addımdır. Bugün vətəndaşların pandemiya adlandırılan çox mürəkkəb şəraitdə səs verməsi çox vacibdir və buna baxmayaraq, hər kəsi çox sakitcə buraya gəlməyə çağırıram. Bütün ölçülər götürülüb. Hamı seçki məntəqəsinə gəlib səs verə bilər. Heç nədən qorxmayın. Siz özünüzlə məsafəni qoruyun. Sıraların olduğu yerlərdə məsafənin qorunması məsuliyyəti sizindir. Əminəm ki, hər şey yaxşı başa çatacaq. Sakit bir şəkildə, deyə Zurabişvili bildirib. Gürcüstanın Müdafiə Naziri Rəqli Qaribəşvili Gürcüstan Parlament seçkilərində Tbilisi Paliyaşvili küçəsində 54 saylı məktəbin binasındakı mövcud seçki məntəqəsində səs verib. Onun sözlərinə görə növbəti 4 ilin ölkəmiz və evladlarımız üçün necə olmasını bugün müəyyən edəcəyik. 31 oktyabr seçkilərində virusa yoluxan və özünü təcrid edən bütün şəxslər iştirak etmə imkanına sahib olacaqlar. Onlar xüsusi olaraq fəaliyyətə başladılmış telefon informasiya mərkəzində qeydiyyatdan keçiblər. Ümumilikdə onların sayı 10845-i təşkil edir. 127 xüsusi seçki məntəqəsi yaradılıb. Seçicilərə 311 daşınan qutu ilə xidmət göstəriləcək. Bu, sizə 10.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə növbəti buraxılışa kimi sağolaşıram. Sağ olun, salamat qalın.